Sağlamlıqdasınız. Biz hazırda protez ortopedik istehsalat və reabilitasiya mərkəzindəyik. Bugün 5 qazimizə mühərrikli təkərli oturacaqlar verildi ki, bu da qazilərimizin sərbəst hərəkət edə bilmə imkanı yaradır və həmin bu arabalar həm çox funksiyalı olmalarına yanaşı, həm də onların sərbəst hərəkətlərinə imkan yaradacaq. Elə çəkilişdən əvvəl də onlarla söhbət etdik və onlar da bildirdilər ki, həqiqətən də bu arabalar vasitəsilə onlar çox rahat hərəkət edirlər. İndi mənim yanımda müsahibim tibbi sosial ekspertiziya və reabilitasiya mərkəzinin agentliyinin sədri Cavid Əbdülqədirovdur. Xoş gördük Cavid müəllim. Cavid müəllim, artıq 5 qazimizə həmin bu arabalar təqdim olundu. Bundan sonra nazirlik olaraq hansı reabilitasiya tədbirləri həyata keçiriləcək? Əmək Nazirliyi olaraq sosial təminat işləri davam etdirilir və bugünkü günün tədbirində 5 vətən müharibəsinin qazilərimizə 5 mühərrikli motorlu araba təqdim edilmişdi. Bu mühərrikli arabalar çox funksiyalıdır və Avropa-Türkiyə birgə istehsalıdır. Onların məsafə keçməsi 20 kilometrdən yuxarıdır, tam dolumlu şəkildə və yük qaldırma qabiliyyəti 120 kiloqramdan artıqdır. Bu sosial tədbirlər davam etdirilir. Vətən müharibəsində olan iştirakçıların və qazilərin diqqətdə daimi saxlanılır. Bunlar sosial psixoloji və reabilitasiya xidmətindən dəyərlənirlər. Bu ilin əvvəlində Şağan reabilitasiya pansionatı açılmışdı və ilin ikinci rübündə Şəmkir Qəbələ reabilitasiya məsələləri açılacaqdır. Ümumi xidmətin sayı 30 min nəfərə qədər çatdırılmışdır və hər il Dövlət Tibbi Sosial Ekspertiz Reabilitasiya Agentliyi tabiliyində olan reabilitasiya mərkəzlərində bizim 50 olan şəxslər bu xidmətlərdən yararlana bilərlər. Çox sağ olun Cavid müəllim. Təşəkkür edirəm ətraflı məlumata görə. Qazimizin fikrini öyrənək, ona təqdim olunub bugün araba. Xoş gördük Əkbər İntiqam bir daha. Vətən müharibəsində iştirak eləmişsən. Əvvəlcə bundan başlayaq ki, hansı istiqamətlərdə döyüşmüsən? Tərtər istiqamətlərində olmuşam, Naftalan istiqamətində olmuşam. Sonradan Zəngilan istiqamətində bizi sərhəd qoşunun tərkibinə verdilər. Mən də Zəngilan Ağbənd kəndində 2 ədəd miniyə düşdüm. Tapdıqdan sonra yer çox enişli olduğu üçün, yəni ayağım sürüşdü, düşdüm miniyə. Beləncənə sağ olsun. Təşkil ediblər, gətiriblər. Beləncənə rahat bununla söndürürük, bununla siqnal veririk, sürətini azaldırıq, çoxaldırıq, bununla da idarə edirik. Dalarıq qapalı. Yəni bu sizə funksiyalardan da rahat şəkildə istifadə edə bilirsiniz. Bildirdiniz ki, təlimlərdə iştirak edirsiniz istifadə qaydalarını öyrənmək üçün. Bəli, bəli. Çox sağ olun, təşəkkür edirik. Bəli, bir daha qeyd edim ki, bugün 5 qazimizə mühərrikli, təkərli oturacaq təqdim olundu və bundan sonra da həmin bu oturacaqların təqdimatı davam edəcək və qazilərimiz bu oturacaqlarla təmin olunacaqlar. Bizdən hələlik bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Realın efirini izləməkdə qalın.